yolum mehleneri, filleri döngeleri, tarihi zeyfeleri uşağılığım. Salam Mekim. Nesin Bazarı tarafınıza gidiyor bilirim burada. Nesin Bazarı? Kardeş, demeli Nesin Bazarı için sen ne yiyorsan? Kardeş, bu yolu görsen, bu yola ahire kimi gedirsen, bir, iki, üçüncü dalandan döndün sola, birinci tindən sağa dönürsən. Qabağında iki dənə tumsatan arvat çıxacaq. O arvatların arasıyla burulursan ki, sən ikinci məhliyə. İkinci məhliyə gedəndən sonra, biraz qalxandan sonra yolda üçün Aslanov görürsən. Aslanov qədər bilirsən 161-yə, onu düzü görürsən Nəsim bazarına. Başa düşdün? Yox, qaqaş, başa düşmədim. Qaqaş, niyə dönəsən? Qaqaş, buyurdum sənə pisağına, nə? Hara gedəcəksən? Semaşkaya. Ay, sağ ol, Semaşkanın bir tinə şahısı Nəsim bazardır. Get, dur, atam. Get, daha sağ salamat. Ay, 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 adam. Harada, dur, otur, atam. Televizyon, televizyon, xalol.